Davam edirik. Nazirlər kabineti yanında operativ qərargahın məlumatına görə, İran İslam Respublikasından qayıdan 1966 və 1978-ci il təvəllüdlü Azərbaycan vətəndaşlarında koronavirus infeksiyasına yoluxma faktı qeydə alınıb. Hazırda xüsusi rejimli xəstəxanalara yerləşdirilən və müşahidə altında olan şəxslər özlərini normal hiss edirlər. Səhətləri stabildir. Bundan əvvəl koronavirus infeksiyasına yoluxma faktı qeydə alındığından sonra xüsusi rejimli xəstəxanaya yerləşdirilən 1938-ci təvəllüdlü Azərbaycan vətəndaşının səhiyyəsi stabil orta ağırlıqdır. Hazırda xəstə nəzarət altında saxlanılır. Qeyd etdik ki, COVID-19 ilə bağlı dünya üzrə bu günə olan statistika açıqlanıb. Belə ki, bu virusa yolxan ölkələrin sayı 115, yolxan insanların sayı 114.422 nəfərdir. Yeni yolxma sayı 60, ümumi ölüm sayı 4027, yeni ölüm sayı 19, ümumi sağalanlar 64088, yeni sağalanlar isə 1600 nəfər təşkil edir. <coughs>